Azərbaycanın Beynəlxalq Sərgilər Bürosuna üzv olmasından 10 il keçir. Ölkəmiz artıq 18 ildir ki, Expo hərəkatının fəal üzvüdür və ilk dəfə 2000-ci ildə Hannoverdə keçirilən Universal Expo-da iştirak edib. 19 Mart 2008-ci ildə isə Beynəlxalq Sərgilər Bürosuna üzv olub. 10 il ərzində ölkəmiz Astana, Milan və digər sərgilərdə uğurlu təqdimatlar həyata keçirərək ötən ilin sentyabr ayında Expo 2025 Ümumdünya sərgisinə dair namizədlik uğrunda mübarizəyə qoşulub. Qeyd edək ki, hər iki şəhərdə yüksək mükafat əldə olunub və Azərbaycanın təqdim etdiyi biomüxtəliflik xəzinəsi və odlar yurdu keçmişdən gələcəyə daşınan enerji adlı pavilyonlar maraqla qarşılanıb. Ötən ilin noyabrında Fransanın paytaxtı Parisdə Bakının Beynəlxalq Sərgilər Bürosunun 2025-ci ildə keçiriləcək Ümumdünya sərgisinə namizəd şəhər olması münasibətilə təşkil olunan qəbulda çıxış edən birinci vitse-prezident Mehriban Əliyeva da son sərgilərdə ölkəmizin mükafat qazandığını bildirib və sərgini bütün mədəniyyətlərə bərabərlik və hörmət prinsipinə əsaslanan müxtəlifliyi sərgiləmək üçün platforma kimi qiymətləndirib. Parisdə Beynəlxalq Sərgilər Bürosunun 162-ci Assambleyasında çıxış edən Maliyyə Naziri Bakı Expo 2025 Ümumdünya Sərgisinin işçi qrupunun rəhbəri Samir Şərifov isə qeyd edib ki, Dünya İqtisadi Forumunun hesablamalarına əsasən, Azərbaycan Qlobal Rəqabətlik İndeksinə görə 137 ölkə arasında 35-ci yeri tutub. Samir Şərifov Azərbaycanın hazırda 50 böyük şəhərlə hava əlaqəsinin olduğunu və 2025-ci ilə qədər bu rəqəmin 100-ə çatdırılacağını diqqətə çatdırıb. İsveçrənin Davos şəhərində də ölkəmizin potensialı ilə bağlı təqdimatda isə birinci vitse-prezidentin köməkçisi, Beynəlxalq Sərgilər Bürosunda Azərbaycan nümayəndə heyətinin rəhbəri Elçin Əmirbəyev qeyd edib ki, Bakının təklif etdiyi insan kapitalını inkişaf etdirərək daha yaxşı gələcək quraq mövzusu, Dünya İqtisadi Forumunun bu ilki mövzusu olan pərakəndə dünyada ümumi gələcəyin qurulması ilə geniş mənada üst-üstə düşür. Bakının təklif etdiyi alt mövzular isə səhiyyə, təhsil və məşğulluq dünyanın hər bir ölkəsində üzləşdiyi məsələlərdir. Qeyd edək ki, İslam Əməkdaşlıq Təşkilatının qərargahında da Expo 2025 Ümumdünya sərgisinə Bakı şəhərinin namizədliyi ilə bağlı təqdimat keçirilib. Təqdimatda çıxış edən birinci vitse-prezidentin köməkçisi Elçin Əmirbəyev Bakı şəhərinin Expo 2025 Ümumdünya ev sərgisinə namizədliyi, bu istiqamətdə görülmüş və həyata keçiriləcək işlər barədə məlumat verib. Bakı Expo 2025 üçün nəzərdə tutulan əraziyə gəlincə, bu ərazi paytaxtın şərq hissəsində yerləşir. 200 hektar sahəni əhatə edən bu məkan tam yenidən qurulan nəqliyyat infrastrukturu ilə Bakı şəhərinin davamı da hesab oluna bilər. Yüksək nöqtədən baxarkən ərazi dövlət gerbimiz olan 8 bucaqlı ulduz şəklində görünəcək. Ölkəmizi bütün dünyada tanıdan xalçalarımızın həndəsi naxışları isə meydanların və istirahət yerlərinin dizayna xüsusi gözəlliyi verəcək. Ərazinin mərkəzində yerləşəcək əsas bina Azərbaycan Milli Pavilyonu park və ərazini gəzən qonaqlar üçün əsas ziyarət məkanı olacaq. Sonda qeyd edək ki, Azərbaycanın namizədliyinin irəli sürülməsi yüksək qiymətləndirilir. Expo 2025 Bakı Əməliyyat Katibliyinin icraçı direktoru Paul Foster qeyd edir ki, qədim tarixə, mədəniyyətə, özünə məxsus qonaqpərvərliyə malik olan Azərbaycanın ilk dəfə olaraq Ümumdünya sərgisinə ev sahibliyi etməsi uğrunda mübarizəyə qoşulması ölkənin özünə inamından, bacarıq imkanlarından, siyasi və iqtisadi müstəvidə inkişafından xəbər verir. Onu da xatırladaq ki, artıq 3W Bakı Expo 2025.com saytında fəaliyyətə başlayıb. Aytin Əhmədova, ATV Xəbər.